İspaniya baş nazirinin müavini Carmen Calvo tənəffüs şikayətləri ilə xəstəxanaya yerləşdirilib. Solunun infeksiyası diaqnozu qoyulan Calvo üzərində koronavirus testi nədildiyi və nəticələrinin tələ gözlənildiyi qeyd edilib. İspaniya hökuməti verdiyi açıqlamada baş nazirin müavini 63 yaşlı Calvonun tənəffüs çətinliyi səbəbi ilə xəstəxanaya qaldırıldığını bildirib. Baş nazirin müavini dünən günortadan sonra xəstəxanaya yerləşdirildi. Tibbi müayinələrdən sonra həkimlər onun tənəffüsündə yaranan yolxucu infeksiyanın müalicəsi üçün orada qalmaq qərarı aldılar deyə açıqlamada qeyd edilib. Qeyd edək ki, ötən həftə İspaniyanın baş naziri Pedro Sánchez-in həyat yoldaşı Maria Beqonada koronavirus aşkar edilmişdi. Martın 14-də bütün ölkənin karantin altında qaldığı və 15 günlük fövqəladə vəziyyət elanolunduğu İspaniyada koronavirus nəticəsində ölənlərin sayı bir gündə 462 nəfər artaraq 2212-yə, yoluxma hadisələrinin sayı isə 28572-yə çatıb.